Volkswagen Atlas dostlar. Volkswagen Atlas. Deməli bir qabaq ablusovka alınmalıdır, kapotdur. Kapotu düzəltmək olar. Fara da sınıq. Bir dənə burasında bax gördüyünüz kimi çarx var, şüşəsi dəyişəcək. Sağ tərəfində heç bir zədə yox. 2021-in Atlasıdır, 2 motordur, 103 min yol gedib, 4850 dollar start qiymətdir. Kimə lazım olsa əlaqə saxlaya bilər. Gördüyünüz kimi qəşəng maşındır. Arxasında heç bir zədə yox. Sol tərəfində heç bir zədə yoxdur. Sol tərəfində. Salonuna gəldikdə bax belə bir gözəl salonu var. Heç bir ayrabaq atmıb, heç bir ayrabaq. İdeal. Bu bunun VIN nömrəsidir. Bu bunun VIN nömrəsi. 2021 kadın. Yəni tek pasportda 20 yazılacaq. Gördüyünüz kimi bir dənə ablusovka alınacaq bu maşına, bir ablusovka. Faradır, kapot da düzələcək. Faranın şüşəsi dəyişəcək. Bu filtr əylənəcək.